Nedir bu? Uşak. Bu uşak nedir? Kişidir. Planet Parniz Baku Films təqdim edir. Oğlun için ad axtarıram. Dedim belki seninle məsləhətləşim də. Ölkənin ən sevimli taksi şoförü. Yenə də qulluğunuzda. 4 dənə bilet lazımdır. Moskvaya! Ana Moskva! Gözlə bizi. Gəl yanıva. Sən can düzündə görüm Samolyot hara uçur. Rusiyaya yoxsa Moskvaya? Adın nə oldu sənin? Zəki. Sizdə konfet yoxdur. Sən acımsan? Ay cəmat, kömək eləyin, burada arvad doğur. Mən evləm, yemək verirlər. Məncə doğacaq. Məncə doğmayacaq. Sən mənim klientim olmusan. Əsas odur ki, sən mənim klientim olmayasan. Ağa Nadik 2 kino komediyası. Bilirsiniz bizlə kim bir yerdə uçur? Nəriman? Allah atın silahları yere yoksa pusa deşik deşik eləyərəm bunu. Təyyarə bizim əlimizdədir. Təyyarə siz ola bilər. Amma biz de eskaz mənimdir. Başa sal onu. Baş taşıyır. Dedim Bakıya. Snaçit. Bakıya. Ne Bakı ala? Bakıdan başka o heç yere uçan da öyle. Təyyarə yere uçur. Ne söylemeliyim? Salam ay kişi. Uşaq oldu. Sən oğlumu gördün. Amma oğlun səni. Fevralın 23-ü Heydər Əliyev sarayında. Böyük təqdimat. Əfsanəvi qəhrəmanlarla canlı görüş. Göylə gedənlərdən biri də sən ol.